Hər vaxtınız xeyir, reala baxırsınız. Qurtuluş, xilas, əlbəttə ki, sinonim kimi bir çox ifadələri işlətmək olar, amma bu ifadələrin altındakı mənanı dərk eləmək üçün bizə uzun illər lazım oldu. 28 il və mən əmin deyiləm ki, biz hələ bu qurtuluş sözünü tam dərk etmişik. Təbii ki, hər 15 iyun tarixində biz o tarixə 90-cı illərin əvvəllərinə qayıdırıq və o dövrü o dövrdə nələrin baş verdiyini bir daha xatırlamağa çalışırıq. Bugün biraz fərqli prizmadan yanaşmağa çalışacağıq məsələlərə. Qonağım Milli Məclisin sədrinin birinci müavini Əli Hüseynlidir. Əli müəllim, xoş gördük. Xoş vaxt. Bu əlamətdar bir gündür, amma bu günü, məsəl üçün, mən özümü o dövr üçün 9 yaşım var cəmi 93-cü ildə və nələrin baş verdiyini sizdən öyrənmək istəyirəm. Əvvəla biz Heydər Əliyevin hakimiyyətə gəlişinə qədərki dövrü biz analiz edəriz bizə qısaca. Daha sonra bu qurtuluş necə baş verdi detallarına keçəcəyik. Sözsüz ki, 1993-cü il 15 iyun tarixi müstəqil Azərbaycanın tarixində, günlər sırasında, bayramlar sırasında sözsüz ki, ən möhtəşəmlərindən biridir. Və bu il, bu ilki qurtuluş günü həm də onunla səciyyə olunur ki, Azərbaycanın ərazi bütövlüyü tam təmin olundu, Qarabağ işğaldan azad olundu və bütün xalqımız bir daha Heydər Əliyevlə bağlı olan qurtuluş gününün əhəmiyyətini bir daha duymağa və anlamağa başladı. Amma sözü ki, sizin verdiyiniz sual çox vacibdir, çünki 93-cü ilin iyun ayına qədər olan çox ciddi tarixi, siyasi hadisələr baş vermişdi. Hamımız bilirik ki, Heydər Əliyevin Sovet Azərbaycanın rəhbərliyi Azərbaycan xalqının yaddaşında ancaq pozitiv notlarla qalmışdı. Çünki Azərbaycan ən geridə olan respublikalardan birindən ən inkişaf etmiş respublikaya çevrildi. Heydər Əliyev 1982-ci ildə SSRİ rəhbərliyinə dəvət olundu. Baxmayaraq ki, Moskvada və SSRİ rəhbərliyində başnazirin birinci müavini faktik olaraq SSRİ-nin ən aparıcı rəhbərlərindən biri idi. Amma Azərbaycan üzərindən diqqətini əskik etmirdi. Beləliklə, bu dövr ərzində kifayət qədər iqtisadi, siyasi, çox güclü mədəni potensialı olan, insan potensialı olan bir Azərbaycan mövcudur. Və indi sual ondan ibarətdir ki, necə ola bilərdi ki, sonraki mərhələlərdə bütün Sovet Respublikaları müstəqillik əldə etdilər, çünki SSR mərkəzdən dağıldı və bütün Sovet Respublikaları müstəqillik əldə etdilər. Amma Azərbaycan qədər bu müstəqilliyin elan olunması, əldə olunması məqamında vəziyyəti ağır olan, durumu olan və ağır itkilərlə üzləşən bəlkə də ikinci respublik olmadı. Azərbaycan həm iqtisadi, sosial-iqtisadi baxımından çox ağır duruma düşdü. Bəlkə də buna dözmək olardı, amma torpaqlar da işğal olundu Ermənistan tərəfindən. Sözsüz ki, bu dövrün 87-93-cü ilin analiz olunması və ona yeni baxışlar həm də tarix elminə bir yeni baxış demək olacaq. Hesab edirəm ki, tarixçilərimizin qarşısına duran vacib məsələlərdən biri də gələcəkdə məhz budur. Amma indi qısaca onu analiz eləmək mümkündür ki, Vəzirovun hakimiyyəti dövründə və Ayaz Mütəllibovun hakimiyyəti dövründə təəssüf ki, Azərbaycan mərkəzdən asılı idi və buna qədər baş vermiş çox acınacaqlı bir hadisə mövcud idi. Azərbaycan və Azərbaycan rəhbərliyi buna reaksiya vermirdi. Hadisə ondan ibarət idi ki, faktiki olaraq Qarabaçovun hakimiyyəti dövründə artıq erməni separatizmi baş qaldırırdı, amma hələlik Heydər Əliyev faktoru, Heydər Əliyevin Moskvada rəhbərlikdə olması bunun qarşısını alırdı. Beləliklə, elə ki, Heydər Əliyev hakimiyyətdən Moskvada təcrid olundu, kənarlaşdırıldı. Cəmi bir neçə gün sonra artıq həm Ermənistanda, həm Dağlıq Qarabağda, həm də xaricdə erməni separatizmi baş qaldırdı. Beləliklə, onların qarşısını alan yeganə faktor, Heydər Əliyev faktoru elə ki, kənarlaşdırıldı, bu məsələlər baş qaldırdı. Çox təəssüf olsun ki, Azərbaycanın və həm burada olan rəhbərliyi Heydər Əliyev faktorunu həm düzgün dəyərləndirmirdi, həm də onun bacarığından istifadə olunmurdu. Nəinki istifadə olunmurdu? O zamanki SSRİ rəhbərliyini, Qarabaçovun erməni lobbisinə, onlarla birlikdə
Heydər Əliyev əleyhinə qarayaxma kampaniyaları başlanıldı. Buradan, Bakıdan, Azərbaycandan təşkil olunurdu Müraciətlər Mərkəzi Komitəyə Heydər Əliyev əleyhinə. Bütün bu dövr ərzində, o üç il ərzində Heydər Əliyev Moskvada təcrid faktik olaraq ev dustağı vəziyyətində oldu və əslində o illərdə artıq Azərbaycanda milli azadlıq hərəkatı vüsat almağa başlamışdı. Amma məhz Heydər Əliyevin Moskvada SSRİ rəhbərliyindən kənarlaşdırılması Azərbaycan xalqının Sovet hakimiyyətinə olan nifrətini yaratmış oldu. Çünki bu dövrə qədər bir dəhə vurulamaq istəyirəm. Sovet Azərbaycan dövründə Azərbaycan xalqı Heydər Əliyev nə qədər çox böyük işlər gördüyünün şahididir. Amma Azərbaycan xalqının ən qabaqçıl, ən bacaraqlı insanı, ən böyük şəxsiyyəti Heydər Əliyev kimi bir insan SSRİ rəhbərinə kənarlaşdıranda təbii ki, Azərbaycan xalqının Sovet hakimiyyətinə olan münasibəti dəyişdi. Bu çox vacib və ən birinci faktor idi. Amma növbəti ikinci bir faktor isə 1990-cı ilin 20 yanvar hadisələri oldu. Və 1990-cı ilin 20 yanvar hadisələrində təəssüf olsun ki, həm burada hakimiyyətdə olanlar, həm də artıq o zaman kifayət qədər tanınan belə insanlar arasında Azərbaycan xalq cəbhəsi, əslində xalq əleyhinə olan cəbhə insanlarla, insanlar arasında kifayət qədər əlaqələri var idi və faktik olaraq ictimai mənada Azərbaycan xalqının rəhbərlik iddiasındaydılar. Onlar bu proseslərin qarşısını ala bilmədilər və 20 yanvar hadisəsi, qanlı 20 yanvar hadisəsi baş verdi. Hələ 1990-cı ildə SSRİ kifayət qədər güclü idi. Heydər Əliyevin Moskvada Azərbaycan nümayəndəyəliyinə gəlişi, SSRİ rəhbərliyini, SSRİ-ni Azərbaycan xalqına qarşı törətdiyi cinayətdə açıq formada Moskvanın mərkəzində ittiham etməsi bir daha Azərbaycan xalqında Heydər Əliyevə olan istəyi artırmış oldu. Hər kəs burada o ümiddə idi ki, ancaq Heydər Əliyev kimi bir şəxsiyyət Azərbaycana dönməli və burada baş verən proseslərin qarşısını almalıdır. Amma təəssüf olsun ki, Heydər Əliyev 1990-cı ildə iyul ayında Azərbaycana qayıtdıqdan sonra burada onun qalmasına, yaşamasına, işləməsinə imkan verilmədi və o məcbur oldu, Naxçıvana getdi, doğma doğulduğu Naxçıvan şəhərinə yollandı və orada öz fəaliyyətini davam etdirdi, gələcəkdə müstəqil Azərbaycan üçün çalışmağa başladı. O Naxçıvanda ilk dəfə olaraq, rəsmi olaraq Azərbaycan, müstəqil Azərbaycanın üç rəngli bayrağını qaldırdı. Muxtar Respublikanı, blokadada olan bir Respublikanı möhkəmləndirdi. Digər ölkələrlə, qonşu ölkələrlə münasibət qurmağa başladı və hesab edirəm ki, o dövr üçün kifayət qədər ciddi fəaliyyət göstərdi. Təəssüf olsun ki, sonrakı dövrlərdə də Heydər Əliyevin şəxsiyyətindən, onun bacarığından burada rəhbərlikdə olan qüvvələr istifadə etmədilər. Vəziyyət daha da gərginləşdi. Bilirsiniz ki, 92-ci ildə faktik olaraq Laçının və Şuşanın işğalına şərait yaratmaqla hakimiyyətə gəlmiş Azərbaycan Xalq Cəbhəsi sonrakı illərdə Azərbaycanın dağılmasından ötürü bütün addımlar atdılar. Mən xüsusi vurulayıram. Azərbaycanın, müstəqil Azərbaycanın inkişafından ötürü, məhz dağılmasından ötürü. Baxmayaraq ki, Azərbaycan müstəqili elan olunmuşdu, Azərbaycanın gücləndirilməsi, ordunun yaradılmasına ölçü heç bir addımlar atılmadı. Özlərinin faktik olaraq nəzarətində olan Xalq Cəbhəsinin silahlı birləşmələrindən ancaq öz məqsədləri üçün, daxili siyasi məqsədlər üçün istifadə olundu və o dövrdə bütün Azərbaycan ərazisində, müxtəlif bölgələrdə mafiyöz qurumlar, kriminal dəstələr, mütəşəkkil cinayətkar qruplar rəhbərlik edirdilər. Dövlət çevrilişi vasitəsilə hakimiyyətə gəlmiş AXC Müsavat bir müddət keçdikdən sonra özləri Azərbaycanda vətəndaş qarşı durması ilə üzləşdilər. Onların bu yanlış siyasəti 4 iyun Gəncə hadisələrinə gətirib çıxardı və ondan sonraki isə hadisələr artıq Azərbaycan ictimaiyyətində geniş məlumdur və həmin hadisələr məhz qurtuluşla yekunlaşdı. Əslində, tam məqamında bu gəldik bir tarixi xronoloji arzılıqla, bəli, Heydər Əliyev böyük bir xaosu yatırdı və ağır vəziyyətdə olan ölkəni ayağa qaldırdı. Amma bundan sonra bir neçə rayon işğal olundu və bu həm negativ və pozitiv notların əslində izahı var.
Pozitivin pozitivdir. Zaha yani gerek yoktu. Ülke haosdan çıktı. İşgal olunan rayonlar necə oldu? Ne baş verdi ki bu rayonları biz itirdik? Bilirsiniz, o zaman Heydər Əliyevi Azərbaycana bilirsiniz ki artık elə deyim ki məcburiyyət karşısında elə burada hakimiyyətdə olan AXCP dəvət etmişdi. Çünkü Gəncə hadisələri vətəndaş karşı durması, vətəndaş müharibəsi faktiki olarak başlamışdı və qan tökülmüşdü. Hakimiyyətdə olan qüvvələr öz xalqına karşı silah işlətmişdi. Və belə bir şəraitdə onlar məcbur oldular, Heydər Əliyevi dəvət etdilər. Amma onlar unutmuşdular ki, mən söylədiyim kimi, bütün bu illər ərzində, 87-ci ildən sonra, hər zaman Azərbaycan xalqının ürəyində və arzu elədiyi yeganə lider Heydər Əliyevidir. Sadəcə onu təcrid edirdilər. Əvvəlki hakimiyyət təcrid etdi, Azərbaycan Xalq Cəbhəsi təcrid etdi, Xalq Cəbhəsinin dövründə Heydər Əliyev nəinki təcrid edirdilər. Qarabağda hərbi döyüşlərin, gərgin mübarizənin getdiyi bir anda Azərbaycan Xalq Cəbhəsi Naxçıvan üzərinə, Heydər Əliyevin üzərinə qoşun göndərirdi. İndi bunların hansı niyyətindən danışmaq olar? Bütün bu dövrdə isə Azərbaycan xalqı ancaq Heydər Əliyevi göstərirdi. Beləliklə, əslində Xalq Cəbhəsinin dəvəti ilə məcbur olub onu dəvət etdilər. Heydər Əliyev Bakıya gəldi. Bilirsiniz ki, o dərhal Gəncəyə yollandı. Baxmayaraq ki, bu çox təhlükəli idi. O dərhal Gəncəyə yollandı və medianın iştirakı ilə Gəncəyə yollandı. Vəziyyəti özü orada araşdırdı. Bundan sonra Bakıya parlamentə qayıtdı və komissiya məlumat verdi. 15 iyun tarixdə Heydər Əliyev parlamentin sədri seçildi. 16 iyunda isə parlament, baxmayaraq ki, onların böyük əksəriyyəti elə mövcud hakimiyyətin nümayəndələri idi, onların deputatları idi. Onlar Gəncə hadisələrinə siyasi qiymət verildi. Və həmin siyasi qiymət ondan ibarət idi ki, Gəncə hadisələrinə görə məsuliyyəti Əbülfəz Əliyevin komandası və onların konstitusion quruluşa qarşı atdıqları addımlar. Məhz onlar bu məsuliyyəti daşıyırlar. Beləliklə, Heydər Əliyev parlamentin sədri seçildi. Təəssüf olsun ki, o zaman prezident olan şəxs Əbülfəz Əliyev fərarili elədi və Naxçıvana çıxıb getdi, faktik olaraq Naxçıvana qaçdı və ölkədə prezident mövcud deyil idi. Belə bir şəraitdə Heydər Əliyev parlament sədri olmaqla yanaşı, həm də prezident vəzifələrini icra etməyə başladı. Bilirsiniz, burada vacib bir məqamı vurğulamaq istəyirəm. Bu, Azərbaycan ancaq Heydər Əliyevə malik olan bir siyasi mədəniyyətidir. Ona qədər prezident səlahiyyətlərini icra etmiş şəxslər, digər şəxslər. Onlar elə həmin anda gedib prezident kreslosunda, kürsündə əyləşirdilər. Amma Heydər Əliyev parlamentdə idi. Baxmayaraq ki, prezident səlahiyyətlərini icra edirdi, amma onda prezident səlahiyyətləri mövcud deyil idi, seçki keçilməmişdi və prezident seçkilərinə qədər, bunu Azərbaycan ictimaiyyəti bilməlidir ki, Heydər Əliyev məhz parlamentdə işini davam etdirirdi. Və əlbəttə ki, o faktiki olaraq parlament rəhbəri idi və Azərbaycanda həmin dövrdə bütün yerlərdə Azərbaycan Xalq Cəbhəsinin təyin etdiyi şəxslər idi. İcra başçıları idi, bəziləri növbəti mərhələdə Surət Hüseynov tərəfindən kənarlaşdırılmışdı, başqa şəxslər qoyulmuşdu. Yəni, o cümlədən komandası deyil. Əlbəttə ki, o komanda Xalq Cəbhəsinin komandası idi və ona komanda demək mümkün idisə əgər. Faktiki olaraq ordu mövcud deyil idi, Xalq Cəbhəsinin silahlı qruplaşmaları mövcud idi və onlar da məhz həmin hadisələr dövründə artıq bir çox silahlı qruplaşmaları artıq Bakıya dəvət etmişdilər. Əlbəttə, belə bir şəraitdə söylədiyim kimi, erməni lobbisinin, Ermənistanın, geniş mənada erməni lobbisinin yeganə çəkindiyi şəxs Heydər Əliyevin hakimiyyətdə olmasının qarşısını almaq üçün ermənilər cəbhə boyu hücuma keçdilər. Və təəssüf olsun ki, bu məsələdə həm də Azərbaycanda faktiki olaraq Xalq Cəbhəsi onlarla eyni niyyətdə idi. Beləliklə, vaxtı ilə Şuşanı və Laçının işğalına şərait yaradaraq hakimiyyətə gəlmiş qüvvələr indi də digər rayonların işğalına şərait yaratmaqla Heydər Əliyevin Azərbaycandan, bəli, hakimiyyətdən kənarlaşdırması üçün çalışırdılar. Çünki onlar gözləmirdilər ki, onlar elə bilirdilər, onların ümidi buydu ki, Heydər Əliyev Azərbaycana gələcək,
bu yaranmış vəziyyəti həll edəcək və bununla da bitəcək. Əslində, Heydər Əliyevin də əslində Azərbaycanda hakimiyyətdə olmaq niyyəti yox idi. Onu açıq bəyan etmişdi. Amma vəziyyət tamamilə fərqli idi. Nəinki Azərbaycanın müstəqilliyi, Azərbaycan dövlətçiliyi təhlükə altında idi. Və bu zaman əlbəttə ki, Azərbaycan xalqının təkidli tələbi mövcud idi. Artıq bütün xalq ancaq Heydər Əliyev ümidi idi və beləliklə, bütün çətinliklərə baxmayaraq ki, faktiki olaraq iyul, avqust ayında Azərbaycanın digər rayonları işğal olundu. Ağdam, Cəbrayil, Füzuli, Qubadlı, bütün bunlara baxmayaraq, vəziyyətin gərginliyinə baxmayaraq, Heydər Əliyev 93-cü ilin noyabr ayında xalqa və bütün cəmiyyətə müraciət etdi. O müraciət edərək dedi ki, gərək bütün siyasi təbəqələrdən olan qüvvələr siyasi mübarizəni, qarşı durmanı kənara qoysunlar. Ancaq Qarabağın işğaldan azad olunması üçün birləşək. Və o dövrdə mövcud olan, orduda mövcud olan sağlam qüvvələr Heydər Əliyev uğrunda şüarı ilə hücuma keçdilər. Və 1993-cü ilin noyabrından 1994-cü ilin fevralına qədər Azərbaycan ordusu bir sıra ərazilərdə uğurlu əməliyyatlar həyata keçirdilər. Horadiz əməliyyatı, Füzuli istiqamətində uğurlu əməliyyatlar və ancaq Azərbaycan ordusunun uğurlu əməliyyatları Ermənistanın hücumunun qarşısını aldı və bundan sonra ateşkəs elan oldu. Və bundan sonraki hadisələr artıq məlumdur. Bakı Tbilisi, Ceyhan neft müqaviləsi, Azərbaycanın ictimaisi əsabitliyinin bərpa olunması, yeni konstitusiyanın qəbulu və bugün bir mənalı demək olar ki, Heydər Əliyev siyasətini davam etdirən Ali Başkomandan İlham Əliyevin Qarabağı işğaldan azad etməsi. 1993-cü ilin qurtuluş günü 2020-ci ilin 10 noyabrı ilə bəli, tamamlanmış oldu. Əlməlim, qısaca xarakteriz etmək olarmı? Heydər Əliyevin hansı addımı, yaxud hansı qərarından sonra o həmin o, belə deyək, qara qüvvələrə qalib gəldi? Nə həll edici oldu? Açar nə oldu? Əlbəttə, bu söylədiyimiz tarix dövründə bir çox vacib tarixi hadisələr baş vermişdi. Bir mənalı onu demək mümkündür ki, Azərbaycan xalqı Heydər Əliyevin simasında Azərbaycan müstəqilliyini qoruyub saxlaya biləcək, bu gücə malik ola biləcək, bu iradəyə malik ola biləcək bir şəxsi görürdü. Və bu açar ondan ibarət idi ki, o dövrdə daxili qüvvələr aydındır. Eyni zamanda separatizm meyilləri. Məsəl üçün 93-cü ilin avqust ayında o dövrdə bilirsiniz ki, Talış Muharrə Respublikasının yaradılmasına cəhd oldu. Faktik olaraq o separatizm hadisələrin də yaranmasının səbəbi əslində Azərbaycan Xalq Cəbhəsinin o dövrdəki yanlış siyasəti idi həm də. Heydər Əliyev həm daxildə separatizm meyillərinin qarşısını aldı, həm də o dövr üçün Azərbaycanı xaricdən olan çox güclü təziklərin qarşısını aldı. Və Azərbaycan xalqı Heydər Əliyevin şəxsiyyətində böyük bir lider gördü. Hamı başa düşürdü ki, baxmayaraq ki, bizim artıq yenidən başlayacağımız nöqtə, yəni qurtuluş günü, o zaman artıq vəziyyət həm iqtisadi baxımdan, həm sosial baxımdan, torpaqların işğal olması baxımdan ağır idi, amma xalqın Heydər Əliyev şəxsiyyətinə böyük inam var idi. Heydər Əliyevin şəxsiyyətinə olan böyük inam həm də xalqı səbirlə davranmağa və Heydər Əliyev ətrafında birləşməyə sövq edirdi. Bu baxımdan əlbəttə ki, hesab edirəm ki, o açar hadisələr Heydər Əliyevin Azərbaycan dövlətçiliyinə qarşı yönələn hadisələrin qarşısını qətiyyətlə alması idi. Bir, Talış Muharrə Respublikasının qarşısının alınması, çünki bu separatizm hadisə idi, xaricdən yönəlirdi daxildə, o cümlədən Sadval hadisələrin qarşısının alınması, iki dövlət çevrişinin qarşısının alınması 1994-cü ilin oktyabr, 95-ci ilin mart və artıq Azərbaycan konstitusiyası qəbul olanda Azərbaycan xalqı gələcəyə tam inamla baxırdı. Ham inanırdı ki, Azərbaycan hüquqi, dünyavi, demokratik dövlət quruluşundadır. Və bütün bu illər ərzində Azərbaycanın qarşısında duran yeganə ağır problem Qarabağ problemi idi. Amma həm Heydər Əliyev komandası, həm Ali Başkomandanın komandasında olan insanlar və Azərbaycan xalqı heç zaman ümidimi itirmirdi. İndi artıq siz efirlərdə Heydər Əliyevin həm də
ümit dolu o zaman çıxışlarını, çağırışlarını dinləyirsiniz. Və bu çıxışlar və çağırışlar Ali Başkomandan İlham Əliyevin çağırışları ilə tandemdir, eynidir. Çünki İlham Əliyevin də ən vacib tesisi bundan ibarət idi. Mən Heydər Əliyev siyasətini davam etdirəcəyim. Heydər Əliyev siyasətinin ikinci mərhələsi isə qurtuluş gündən başlayırdı. Əlməlim, Heydər Əliyev tam fərqli bir siyasi mühitdən, tam fərqli bir siyasi vəziyyətə gəldi, düşdü. Yəni, belə deyək, elitar, kübar, hərçənd orada da mübarizə vardı. Yəni, Sovet dövründə ermənilərə qarşı onun mübarizəsi var idi. Nə bilim, futboldan, neftçi klubundan tutmuş, mədəniyyət sahəsində sıxışdırılmağımıza qədər hamısında müdaxilə edirdi vəziyyətə. Amma 87-90-cı illərin əvvəllərində düşdüyü siyasi mühit o yəni elitar mübarizədən çox uzaq idi. Burada bir xaos var idi. Burada bir əslində siyasi mübarizə demək olmaz. Burada Heydər Əliyev dişlə, dırnaqla, zəka ilə, ağılla mümkün bütün yollarla mübarizə aparır. Ölkəni vəziyyətdən çıxarsın. Yəni yalnız mənə gəlir ki, şəxsiyyətlərə xasdır bu vəziyyətə adaptə olmaq. Heydər Əliyev şəxsiyyəti artıq Sovetlər dövründə öz təsdiqini tapmışdı. Yəni bütün məhdudiyyətlərə baxmayaraq həm müsəlman olasan, həm azərbaycanlı olasan və təhlükəsiz orqanlarında general vəzifəsinə qədər yüksəlib, bu ancaq onun şəxsi nailiyyətidir və bir mənalı demək mümkündür ki, Sovetlər Birliyi dövründə Heydər Əliyev digər kollegalarından fərqli olaraq bir neçə dəfə üstün zəka, bacarıq, qətiyyət, qabiliyyət nümayiş etdirməli idi ki, o kürsüyə gəlib çatsın. Fasikə SSR-in rəhbərliyində olaydı. Və əlbəttə ki, Heydər Əliyev müasir dövrün, 20-ci əsrin ən böyük tarix şəxsiyyətlərindən biridir. Və o dövrdə siz dediyiniz kimi baxmayaraq ki, situasiya fərqli idi. Baxmayaraq ki, Heydər Əliyev Sovetlər dövründə də bu cür situasiyaların qarşısını almışdı, amma Azərbaycan ictimaiyyəti bunu çox da geniş bilmirdi. Situasiya fərqli idi, mübarizə açıq idi. Yəni 90-cı illərdə gedən hakimiyyət mübarizəsi sivil qaydalara sığmırdı. Amma Heydər Əliyevin xalqa olan inamı, ancaq xalqa söykənərək atdığı addımlar uğura gətirib çıxardı. Çünki Heydər Əliyevin söykəndiyi, güvəndiyi yeganə qüvvə Azərbaycan xalqı idi. Əlməlim, o dövrdə o belə deyək, Heydər Əliyevin faktiki lideri olduğu dövrdə onun ətrafında olan ziyalılar ki vardı. Belə deyək, şairlər, yazıçılar, sözü keçən insanlar. Bu ziyalılar o çətin dövrdə də onun yanında oldu mu? Biz o ziyalıları tapa bildik mi? Mənim şəxsi fikrim ondan ibarətdir ki, Azərbaycan ziyalıları 80-ci illərin sonunda, 90-cı illərin əvvəllərində daha qətiyyətli mövqe nümayiş etdirməliydilər. Onlar Heydər Əliyevi tanıyırdılar, bilirdilər. Axı onları o mərtəbəyə Heydər Əliyev çatdırmışdı. Və Heydər Əliyev 90-cı ildə artıq Azərbaycana qaydanda, yəni Moskvadan faktik olaraq gizlin yollarla qaydanda, baxmayaraq ki, buradakı siyasi qüvvələr, hakimiyyətdə olanlar Heydər Əliyevin qədrini bilmirdilər. Ona qarşı sui-qəstlər etmək niyyətləri var idi. Amma Azərbaycan ziyalıları gərək onu qoruyub saxlayaydılar. Azərbaycan xalqını səfərbər edəydilər. Və əgər Heydər Əliyev 90-cı ildə Azərbaycana Moskvadan qayıtdıqdan sonra Bakıda qalmış olsaydı və Azərbaycan hakimiyyətində olsaydı, əlbəttə ki, Azərbaycan sonraki mərhələlərdə düşdüyü çətin durumla üzləşməzdi. Azərbaycan başqa respublikalar kimi müstəqilliyini elan edərdi, müstəqilliyi əldə edərdi və zamanında Heydər Əliyevin qurduğu, Sovet Azərbaycanın dövründə qurulmuş sosial-iqtisadi bazaya söykənərək çox sürətlə inkişaf edə bilərdi. Əlməlim, 93-cü ildən baxanda Şuşa, Laçın, Füzuli, Cəbrayıl, Zəngilan görünmürdü, yaxud əlimizdən gedən kimi görünürdü. Bugün amma Şuşadan, Laçından, Zəngilandan 93-cü il çox yaxşı görünür. Çünki artıq qayıtmış olaraq. Bugün baxanda Qurtuluş günü necə bir dəyər olaraq assosiasiya oluna bilər? Bilirsiniz, bütün bu illər ərzində Azərbaycan ictimaiyyətinə yanlış bir ideyanı bir sıra hallarda təlqin edə biliblər. Çünki Azərbaycanda hakimiyyət mübarizəsi Qarabağ üzərində olub. Siyasi ideologiya uğrunda olmayıb. Qarabağ üzərində olub. Və 93-cü ildən sonra Azərbaycanda müxalif olmuş qüvvələr də Azərbaycan iqtidarını Qarabağ mövzusunda tənqid edirdilər. Cənab Prezident də bu məsələni bir dəfə söylədi.
özleri torpağın işğalına şərait yaratmış, Azərbaycanı dağıtmış qüvvələr Azərbaycan iqtidarını, Heydər Əliyev iqtidarını bunda günahlandırırdılar. Və uzun illər belə davam edirdi. 10 noyabrda bütün bunlara son qoyuldu. Və bugün Azərbaycan xalqı bir daha o dövrdə hakimiyyətdə olmuş insanların əsl simasını, riyakar simasını görmüş olurlar. Və əlbəttə ki, biz 1993-cü ilin 15 iyun qurtuluş gününü xarakterizə eləyəndə bir mənalı deyə bilərik ki, qurtuluş günü ilə Azərbaycanda əsl milli hakimiyyət, əsl milli qüvvələr hakimiyyətə gəldi. 1993-cü ilin qurtuluşu ilə həm də Azərbaycanın müstəqilliyi qurtuldu. Həlməm, təşəkkür edirəm. Bu böyük bayramdır və biz bu bayramı indi məli gəl, həmşəkindən daha çox dərk edirik. Bir mənalı. Sağ olun. Qurtulmaq bəlkə də dünyaya gəlməkdir, bəlkə də dünyadan getməkdir deyə bilmirəm. Amma bu qurtulmaq sözünün kökündə bir azadlıq var, bir müstəqillik var. Bunu biz Şuşanı, Ağdamı, Cəbrayılı və işğal altında olan torpaqlarımızı azad edəndən sonra fərqli başa düşməyə və fərqli analiz etməyə başlamışam. Mənə gəlir ki, hamımızda bu baş verir. Biz həqiqətən də qurtulmuşuq 93-cü ildə. Amma bugün bunu anlayırıq. Hələlik.